yani ev tapşırığına götürdüğümüz materyal adlanır. Unit 11 traveling. Yani the text is traveling. Biz için metnimiz nereden bağlıdır? About traveling, seyahatten bağlıdır. We live in a wonderful place. Biz güzel bir yerde yaşayırız. There is a nice garden in front of the houses. Ne var? Evlerin önünde, in front of, bilirsiniz ki. Önünde a nice garden, güzel bir bahçe var. There are many colorful flowers in the garden. Bahçede çoklu, renkli güller var. The flowers are very lovely. Güller çok sevimlidir, hoşa gelendir. The school at the corner of the street. Mektep küçenin küncündedir. Next to the school there is a chemist shop. Mektebin yakınlığında bir aptek var. The school is opposite the supermarket. Mektep süpermarketle üzbeyüzdür. The supermarket is big. Supermarket büyüktür. We buy food from this market. Biz bu marketten erzak alırız. There is a fountain in the middle of the park. Parkın ortasında bir fəvvarə var. Fəvvarə bilirsiniz uşaqlar, değil mi? Su belə yayılır ətrafa, belə yuxarıya doğru qalxır. Children like to play in the garden. Uşaqlar bağçada oynamağı xoşlayırlar. Daha sonra uşaqlar siz nə edəcəksiniz? 3 nömrəli tapşırığı işləyəcəksiniz. Burada yenə bilirsiniz. Mistakes səhvlərimizi tapacaq cümlədə. Və onu true formasında correct. Okay? The correct the sentence, each sentence, hər bir cümləni doğru, yəni düzəldəcək. The school is behind the supermarket. Məktəb supermarketin arxasındadır. Necə idi? Məktəb supermarketlə opposite, üzbəüz idi. Deməli burada bir false. Bu false donsuzdur. Bəli, false qarşısına yazırıq false. Və bunu düzəld, cümləmizi düzəldən zaman belə yazırıq. The school is nə yazdı? Opposite. Yəni opposite. İkincisi true-dur. Now, ikinci turu deyib. Bütün cümlələrimizin hər biri səhvdir. Bəli, hamısı false. Bütün cümlələrimiz səhvdir bizim. Səhvləri düzgün tapacaqsınız. Aydındır. Tək-tək hər birinizdən bu tapşırığı yoxlayacağım. Bu tapşırıq aydın oldu sizə? Bəli. Aferin sizə. Aferin. Dialogu əzbər. Dialogu göndərəcəm. Əzbərləyəcəksiniz. Excuse me. Bağışlayın. Yes. Buyurun. Can you tell me where the chemist is? Mənə deyə bilərsiniz, aptek haradadır? Yəni, aptekin harada olduğunu mənə deyə bilərsiniz. The chemist, aptek, go down the street and turn left. Bu küçəyə gedin və sola dönün. There is a post office on the left. Solda bir poçt şöbəsi var. Yes, I know the post office over there. Bəli, mən oradakı post office tanıyıram. Good, yaxşı. The chemist is opposite it. Aptek elə onunla opposite, üzbəüzdür. It is under a new building. Onun altında nə yerləşir? O nəyin altındadır? Yeni bir binanın altındadır. Bilirsiniz ki, apteklər binaların alt nahiyəsində, yəni birinci mərtəbəsində yerləşir. Thank you very much for help. Köməyiniz üçün çox sağ olun. You are welcome. Xoşdur, buyurun. Aydındır bu diyalogda uşaqlar sizin üçün. Burada bilmədiyiniz ifadə yoxdur gördüyünüz kimi. Hamısını indiyə kimi geçmişdir. Həm tərcüməsini istəyirəm sizdən, həm də eyni zamanda əzbər. Növbəti diyalogumuza keçirik. Baxın, bu növbəti soru. Mətnimizə keçirik və bu da yenə travelinglə bağlıdır. I love traveling. Mən səyahət etməyi sevirəm. Do you travel very often? Siz çox tez səyahət edirsiniz. What do you like travel by? Siz nə ilə səyahət etməyi xoşlayırsınız? Who do you usually travel with? Siz adətən kiminlə səyahət edirsiniz? Hikers. Yəni burada gördüyünüz kimi nədir bunlar? Piyadaçılar deyirlər bunlar. Çünki piyada səyahət edirlər. Backpack, bel çantası gördüyünüz kimi. Backpack, bel çantası. Ticket, bilet. Bu sözləri sizə. Ticket, bilet.
Bu biletti. Bilet. Ticket biletti ben. Sözleri göstereceğim. My name is Mike. Benim adım Mike'tir. I like to travel. Seyahat etmeye hoşlanırım. My family also likes to travel. Benim ailem de hemşin seyahat etmeye hoşlanır. The members of our family usually have long walks and hikes in the country. Ailemizin bütün üzvleri adeta ölkede uzun seyahatler etmeyi ve gezintileridir. They like hiking. Onlar piyada uzun mesafe kat etmeye hoşlanırlar. We spent our summer holidays on hikes. Biz yay tatilimizi demiyor ki piyada gezintilerde geçiririk. It is useful for all members of our family. Bu bizim ailemizin bütün üzvleri için faydalıdır. We take our backpacks and begin our travel. Biz bel çantalarımızı götürür ve seyahatimize başlıyoruz. We don't think about tickets, we don't hurry up and we walk a lot. Biz biletler hakkında fikirleşmirik, biz hiçbir yere tələsmirik ve biz sadece olarak çoxlu gəzirik. Yani piyada gəzinti, başa düşdünüz uşaqlar, hiçbir bilet olmadan evden dururlar ve başlayırlar gəzintiyə çıxırlar. During hikes we see interesting places. Piyada gəzintilər ərzində biz çox maraqlı yerlər görürük. Sometimes we meet interesting people. Bəzən biz maraqlı insanlarla rastlaşırıq. But I like to travel in our own car. Amma mən öz şəxsi maşınımla səyahət etməyi xoşlayıram. It is interesting too. Bu da həmçinin maraqlıdır. You can see many things out of the window. Siz pəncərədən çöldə, yəni pəncərədən çölə baxaraq bir çox şeyləri görə bilərsiniz. We put all the things in a car. Biz bütün şeylərimizi, eşyalarımızı maşında qoyuruq. We don't carry them, onları üzərimizdə daşımırıq. What do you need? What don't you need? Yəni hiking uşaqlar, uzaq məsafə qət edirik, amma piyada gəzintiyə çıxırıq. Piyada gəzintiyə çıxan zaman bizim nəyə ehtiyacımız var və nəyə ehtiyacımız yoxdur? Bunları özünüzdən yazacaqsınız. Və eyni zamanda bu üç sual cavablandırırsınız. Tez-tez səyahət edirsiniz. Nə ilə səyahət edirsiniz? Kimlə səyahət edirsiniz adətən? Öz fikirlərinizi yazırsınız. Aydındır? Oldu mən. Okay. Oldu mən. Okay. Thank you very much. Uşaqlar, tapşırıqlarımız bu qədər, evə tapşırığımız bu qədər. Gördünüz kimi çox vermədim sizə. Aydın olmayan bir şey var mı sizin üçün? Verməm. Verməm. Aferin sizə. Aferin uşaqlar. Bəli, gördüyünüz kimi uşaqlar asandır bəli. Uşaqlar, zəhmət olmasa yenidə kameraları açaq.